Dağıntılar altında çıxarılan Azərbaycanlı tələbənin kimliyi bilindi. Dayısı təsdiqlədi. Türkiyədə təhsil alan və dağıntılar altında çıxarılan tələbələrdən birinin kimliyi bilinib. Azərxəbər.com təbər verir ki, Türkiyədə baş verən zəncirə zamanlı dağıntılar altında qalan və bu gün cəsədi tapılanlardan birinin kimliyi təsdiqlənib. Malatya şəhərində olan Şahin Vəliyevin dayısı Meydə Baxış zamanı onun kimliyini təsdiqləyib. O tapılan meyd, meydin onun bacısı oğlu Şahın Vəliyevə aid olduğunu bildirir. Ərazidən həmçinin gündüz Necəbzadənin telefonu da tapılmışdır. İnşallah tezliklə digər 3 tələbə də sağ-salamat tapılar və hər kəs bununla sevinər.